dövlətin təhlükəsizlik orqanı, yaxud kəşfiyyat orqanı qalib gəlirsə ki, və öz vəzifəsini layiqincə yerinə yetirir ki, o vaxt ki, o orqanda peşəkar əhval ruhiyyə olsun, peşəkar kadr olsun və peşəkar iş üslubu olsun. Azərbaycan dövləti, hamımızı bir yerə toplayan, hər birimizi qoruyan etibarlı, böyük, doğma ev. Bu evdə əbədi qoruna bilmək üçün bu evi əbədi qoruya bilməliyik. 2020-ci ilin payızında Azərbaycan müqəddəs vətən müharibəsindən qalxdı. Biz haqq yolundayıq. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Ölkənin birinci döyüşçüsü Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Ermənistanı kapitulyasiyaya məcbur etməklə 100 illiklərin qələbəsini qazandı. Bu artıq yeni dövrün, bizim eranın başlanğıcı idi. Ölkəni nə silah, nə hərbi texnika qoruyur. Ölkəni qoruyan ilk növbədə onun insanı, mükəmməl təfəkkürə malik, ehtibarlı vətəndaşıdır. 44 gün davam edən vətən müharibəsində Azərbaycanı xalq, onun ölümdən qorxmayan insanları müdafiə etdi. Bütün silahlı qüvvələrimiz vətəni qorudu. Adidən aliyyə. Bugün böyük qürur hissilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Bu qələbənin müəllifi Ali Başkomandan, onun yenilməz döyüşçüləri və xalqdır. Ali Başkomandan tərəfindən dövlət təhlükəsizliyinə təhdid, hədə və risklərin qarşısının alınması məsələsi də ən mühüm tapşırıq kimi xüsusi xidmət orqanlarına həval edildi. Bu möhtəşəm zəfərdə xüsusi xidmət orqanlarının, daha doğrusu dövlət təhlükəsizliyi xidmətinin özünə məxsus rolu var. O, qan və şan günlərində hər bir azərbaycanlı dövlət təhlükəsizliyinin bir parçasına, dövlətin təhlükəsizliyi xidmətçisinə dönmüşdü. Ermənistan ordusunun diversiya qrupunun komandiri Qurgen Alaverdiyanın müharibədən bir ay əvvəl yayılmış video müraciətini xatırlayaq. Bu, xüsusi xidmət orqanlarının əldə etdiyi və müharibə ərəfəsi yaydığı ən qiymətli məlumatlardan idi. Hadisələrin gedişində xüsusi xidmət orqanlarının əldə etdiyi bu və digər məxfi informasiyaların əhəmiyyəti də xüsusi oldu. Heydər Əliyevin adı ilə bağlı olan bu qurum müharibənin gedişində ən görünməz və eyni zamanda ən görünən fəaliyyət mənzərəsi ilə yadda qaldı. Dövlət təhlükəsizliyi, antidövlət və pozuculuq niyyəti güdən planlar barədə qabaqlayıcı məlumatlar almaq, xəbərdarlıq etmək və qarşısını almaq məqsədi ilə əldə edilmiş siyasi, iqtisadi, sosial, hərbi və hüquqi prosesləri bir məcmu olaraq özündə birləşdirir. Azərbaycan bugün dünyada gedən çox qütblü dramatik proseslərə, müxtəlif beynəlxalq təhdid və təhlükələrə, üzləşdiyi əlahiddə risklərə müqavimət göstərməklə özünün etibarlı dövlət mahiyyətini və təhlükəsizlik mühitini qoruyaraq daha da qüdrətlənməkdədir. Müzəffər Ali Başkomandan İlham Əliyevin iradəsi ilə 2020-ci ilin payızında təhlil edilmiş ciddi kəşfiyyat və əks kəşfiyyat məlumatları da daxil olmaqla aparılan əks hücum əməliyyatında qazandığı qələbə nəticəsində öz sərhədlərinə nəzarəti tam bərpa etmiş Azərbaycan nail olduğu yeni imkanlarla çox palyarlı dünyada özünə məxsus açar üstünlüklərin kəmiyyətini də keyfiyyətini də artırdı. Biz indiyənə qədər neçə illər peşə bayramımızı qeyd eləmişik. Amma açığın deyək ki, bu ilki məhz 2021-ci ildəki peşə bayramımız çox fərqlidir.
Ona göre ki, evvelki peşe bayramlarında bir gözümüz gülüp bir gözümüz ağlayırdı. Torpaqlarımız işgal altındaydı. İndi isə torpaqlarımız işgal altında azad olduğuna göre sözün haqqı mənasında geniş ürəklə biz bu peşe bayramımızı qeyd edirik. Çünkü her bir dövlətin təhlükəsizliyi məsələ torpaqlarının qorunmasından başlayır. Bu xüsusi xidmət orqanının tarixi bilirdiğiniz kimi 102 ildir. 102 ilin çok kısa bir müddətidir. Azərbaycan ilk dəfə müstəqil olanda 1918-ci ildə müstəqillik əldə edəndə 19-cu ilin martın 28-sində kvartimeyster adlanan əks kəşfiyyat və kəşfiyyat xidməti olubdu. Çox belə deyək təcrübəsiz olublar, amma təcrübəsiz olmaqlarına baxmayaraq müəyyən işlər görüblər, o dövr üçün lazım işlər görüblər. Bizim ikinci mərhələmiz 1920-ci ildən bilirsiniz, düz 91-ci ilə qədər SSRİ dövründə ÇK-dan KGB-yə qədər olan bir dövrdür. Təbii ki, onda Sovet İmperiyasının, Sovet hökumətinin maraqları nəzərdə tutuldu. Amma bu bir məktəb idi. Məktəb idi və özünüz də gördünüz ki, məhz həmən məktəbin davamçıları elə 1988-ci ildə Qarabağ hadisələri başlayandan Dövlət Təhlükəsizlik Xidmətinin, o vaxt Dövlət Təhlükəsizlik Komitəsi idi, sonra Milli Təhlükəsizlik Nazirliyi oldu, işçiləri məhz birbaşa Azərbaycan Respublikasının müdafiəsinə qalxdılar. İlk dövrdə ordu yox idi, ordunun olmamana baxmayaraq bizim xüsusi təyinatlı dəstəmiz və ümumiyyətlə bütün əməkdaşlarımız demək olar ki, Qazaxıdan tutmuş Naxçıvana qədər bütün sərhəddə imkanı gücü çatdığı qədər Azərbaycan Respublikasının belə deyək, maraqlarını gözlədi. Tam müstəqillik əldə edəndən sonra yenə də məhz vətənpərvər belə deyək, həmin dövrdə peşəkar xüsusi xidmət orqan işçiləri vətəninin keşiyində dayanmağa başladılar. Siz bilirsiniz, biz gözə görünməz cəhbənin üzvləriyik. Bu gözə görünməzlik nədən yaranır? Hər bir təşkilatın fəaliyyəti geniş işıqlandırıla bilir. Amma bütün dünyada qəbul olunur ki, xüsusi xidmət orqanlarının fəaliyyəti bir o qədər geniş işıqlandırılmır. Amma çox geniş işlər görülür, çox maraqlı işlər görülür. 2007-ci ildə qəbul olmuş təhlükəsizlik konsepsiyamızda da məhz ən çox hissə təhlükəsizlik məsələləri xüsusi xidmət orqanının üzərinə düşübdür. Necə ki, son müharibəmizdə, Qarabağ müharibəsində də qabaqlayıcı informasiyaların əldə olunması bizim qələbəmizin belə deyək ki, əsas əlamətlərindən biri oldu. Yadınızdadırsa, müharibə təzə başlayanda ilə dövlət başçısı da çıxışında dedi ki, mən xüsusi xidmət orqanlarının çatdırdığı qabaqlayıcı informasiyalardan çox razıyam onların fəaliyyətindən. İnformasiya, dünya informasiya ilə idarə olunur, dünyanın təhlükəsizliyi də informasiya ilə qorunur. Bu informasiyanı zamanında əldə etmək çox böyük peşəkarlıq tələb eləyir. Bunun müxtəlif metodları var. Bunu əldə eləmək üçün, təbii ki, yenə deyirəm, bu, geniş danışılmır. Bu peşəkarlıq tələb edir. Bu peşəkarlıq məhz bizim xüsusi xidmət orqanları, xüsusilə son illər xüsusi diqqəti cəlb edir. Azərbaycan 1991-ci ildən başlayaraq bir neçə keçid dövrü yaşayıb. Sovet İttifaqının dağılması ilə müstəqil dövlət kimi formalaşmaq dövrü, Respublikanın ərazi bütövlüyünün pozulması, milli azadlıq hərəkatı, bu proseslərdən istifadə edən təcrübəsiz, amma böyük iddialı avanturist qüvvələrin ölkənin idarəçiliyinə soxulması nəticəsində yaranan xaos, Ulu Öndər Heydər Əliyevin xalqın təkidli xaişi ilə Azərbaycanın rəhbərliyinə qayıdışından sonradan qaldırılan olduqca ağır problemlər və geniş bir çəliş dönümü. İlham Əliyevin sayəsində Azərbaycanın yeni quruculuq və sürətli inkişaf mərhələsi isə tamamilə yeni keçid dövrünü təsadüf etdi. Keçid dövrünü bu dəfə bütün dünya yaşayır. Bir formasiyadan başqasına keçən planetin yeni çağırışlar fonunda üzləşdiyi qlobal təhlükəsizlik arxitekturası Azərbaycanın qarşısında da yeni vəzifələr qoyur. Ölkə öz təhlükəsizliyini təmin etməklə region və qitənin bütünlükdə dünyanın gələcəyinə cavabdeh olan güclərindən birinə çevrilməkdədir. Enerji ehtiyatlarının dünyada azalması, ekoloji böhranın dərinləşməsi, qlobal istiləşmənin fəsadlarının doğurduğu təbii təhlükə simptomları bəşəriyyətin taleyini risk altında qoyur. Eyni zamanda dünyanın geopolitik mənzərəsinin dinamik dəyişikliyi, Azərbaycanın beynəlxalq vəziyyəti, milli maraqları ardıcıl hədəfə alan yeni tendensiyalar Qafqazın, bölgənin və Avropanın inkişafda olan bu dövləti və cəmiyyəti qarşısında milli təhlükəsizliyin uğurlu müdafiəsi tapşırığını qoyur. Yer kürəsinin gah bu,
ya başka nöqtəsində gərginlik ocaqları qalanmaqdadır. Siyasi zorakılıq, agressiv radikalizm, beynəlxalq müteşəkkil cinayətkarlıq dünyanın, regionun, Azərbaycan da daxil olmaqla söz sahibi olan dövlətlərinin problemə vaxtında münasibətini, müdaxiləsini və köməyini tələb edir. Bunun üçün də güclü bir dövlət olmaq və eyni səviyyədə koordinasiyalı bir şəkildə bəzən birgə, bəzən də razılaşdırılan bir formada məlumat mübadiləsi aparmaqla fəaliyyət göstərmək mütləqdir. Siseron deyirdi, təbiətin hər bir canlı məxluquna özünü müdafiə etmək, öz həyatını qorumaq kimi bir təbii vergi bəxş edilib. İnsan özünü, öz təhlükəsizliyini, dövlətini qorumaqla müdafiə edir. İnsanlığın yaşama paradigmasının araşdırılması bugün elmi bilik və texniki tərəqqinin öyrənməyə girişdiyi əsas problemdir. Bu suallara fəlsəfə, tip, ekologiya, informatika, biologiya, sosiologiya, politologiyadan tutmuş neosferologiyaya qədər bütün sahələr cavab axtarır. Ulu Öndər Heydər Əliyev milyardlarla insanın içində Azərbaycanlının qarşısında eksklüziv olmağı, həm də qloballaşan dünyada itkin düşməmək, hamıya qarışıb, yoxa çıxmamaq vəzifəsi tək qoyurdu. Fəxr qürur ünvanı kimi öz timsalında təqdim edirdi. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Dördüncü sənaye transformasiyası dövründə də Azərbaycan prezidentinin siyasətində əsas faktor qürurlu Azərbaycanlının ilk növbədə sosial insan olaraq qayğı və problemlərinin qarşılanmasıdır. İlham Əliyevin insanı insan kapitalına çevirmək hədəfi də məhz bu prioritetdən qaynaqlanmaqla Ulu Öndər Heydər Əliyevin insan dövlət üçün deyil, dövlət insan üçündür fəlsəfəsinin məntiqi davamıdır. Belə bir şəraitdə Azərbaycanın daxili və xarici siyasətinin əhəmiyyətli hissəsini məhz insanın, cəmiyyətin və dövlətin təhlükəsizliyi, qazanılmış müstəqilliyin qorunması təşkil edir. Bu vəzifələrin prioritetliyini şərtləndirən bir neçə amil var. Əvvəla bu məsələlərin həlli Azərbaycanın daha modern və daha mütərəqqi gələcəyini, ölkənin İlham Əliyevin tələbinə uyğun olaraq yenilənməsini, Heydər Əliyevin mənəvi irstək vəsiyyət etdiyi Azərbaycançılıq milli ideyasına əsaslanan ümummilli inkişafın geniş miqyaslı məqsədlərinə yetişməsini şərtləndirir. İkincisi, şəxsiyyətin, cəmiyyətin və bütövlükdə dövlətin təhlükəsizliyinin təmin edilmə vəzifəsi miqyaslı xarakter daşıyır və müxtəlif sahələrdə həyata keçirilən tədbirlər kompleksində ehtiva edilir. Çünki bu tələblərin yerinə yetirilməsindən Azərbaycanın müstəqil, demokratik və hüquqi dövlət olaraq taleyi asılıdır. Dövlət təhlükəsizliyi şəxsiyyətin, cəmiyyətin konstitusion hüququ, azadlığı, vətəndaşın həyat səviyyəsi və ləyaqətli keyfiyyətlərinin, suverenitet və ərazi bütövlüyünün daxili və xarici düşməndən qorunması, Azərbaycanın müdafiəsi və gücləndirilməsi, eyni zamanda düşmən tərəfindən edilə biləcək iqtisadi, siyasi, hərbi, bioloji terror, radikal, dini və s. təhdidlərin qarşısının alınmasıdır. Dövlətin başlayacaq xətti isə sırf milli maraqlara əsaslanır. Biz balans axtarmırıq. Biz sadəcə olaraq xarici siyasətimizlə öz milli maraqlarımızı qoruyuruq və mümkün olan riskləri azaldırıq. Və bizim xarici siyasətimiz məhz milli maraqlar üzərində qurulub. Milli maraqlar nə diktə edirsə, biz xarici siyasətdə onu da etməliyik və edirik. Beləliklə, Azərbaycanın dövlət təhlükəsizliyini müddəalar üzrə şərh etsək, belə bir mənzərə alınır. İqtisadi təhlükəsizlik. Azərbaycanın milli maraqlarının reallaşdırılması yalnız dayanıqlı iqtisadi inkişaf zəminində mümkündür. Ona görə də Azərbaycanın iqtisadi sahədə milli maraqları həll edicidir. Bugün Azərbaycan öz ehtiyac və tələbatını bütün əsas istiqamət və sahələr üzrə təmin edə bildiyindən dünyada ən müstəqil dövlətlərdən hesab edilir. 44 günlük vətən müharibəsində əldə edilmiş qələbə Ermənistanın həm də iqtisadi müstəvidə üstün olmağı nəticəsidir. Azərbaycanın iqtisadi dayaqlarına zərbə vuranlara,
korrupsiyadan qidalanan negatif qüvvələrə qarşı mübarizədə qazanılan aşkar nəticələr ictimai etimadın dərinləşməsində danılmaz rol oynadı. Qara maskalar dövlətin ağ üzü üçün idi. Dövlət vətən müharibəsi ərəfəsində həm də içimizdəki bəlalarla mübarizə başlamışdı. Sosial təhlükəsizlik belə təmin olunurdu. Yəni, xalqın həyatının yüksək səviyyəsinin təmin olunması istiqamətində Prezidentin siyasəti xüsusi xidmət vasitəsilə belə icra edilir. Dövlət təhlükəsizliyi xidməti sosial həssas qrupların mədəsinə soxularaq, onların son tikələrini boğazından çıxaranlara qarşı amansız mübarizə aparır. Vətəndaş bir zamanların qorxulu qurumunun inanılan və etibar edilən dövlət orqanına necə sürətlə çevrildiyinin şahidi olur. İstənilən dövlətdə cəmiyyəti narahat edən mühüm məsələlərdən biri də ondan ibarətdir ki, onun təhlükəsizliyi hansı qaydada qorunur. O etibarlı əllərdədirmi? Bütövlükdə insan hüquq və azadlıqlarına tam təminat verilirmi? İqtisadi inkişaf üçün mühüm olan şərtlər varmı? Burada təhlükəsizliyə hansı təhdidlər vardır? Bu təhdidlər necə və hansı qaydada qorunur? Və Azərbaycan dövləti də yaranan andan bu günə qədər onun təhlükəsizliyinin təmin edilməsi sahəsində bizim xüsusi xidmət orqanları çox mühüm bir fəaliyyəti həyata keçirirlər. Bu fəaliyyəti bizim Dövlət Təhlükəsizlik Xidməti yüksək peşəkarlıqla həyata keçirir. Xüsusilə də son illərdə onu qeyd etməliyəm ki, Dövlət Təhlükəsizlik Xidmətinin rəhbərliyində olan dəyişiklik və ora peşəkarların bu sahədə çalışmış böyük təcrübəli insan rəhbər təyin olunması ölkə başçısı tərəfindən Dövlət Təhlükəsizlik Xidmətinin peşəkarlığına yeni əlavə rənglər qatdı. Və bu bütün sahələrdə özünü göstərir. İstər dövlətimizi xarici təhdidlərdən qorunmasında, istər daxili təhdidlərdən qorunmasında. Xarici təhdidlər nə idi? Xarici təhdidlər əlbəttə ki, Ermənistan tərəfindən Azərbaycan ərazisinin işğal olunması ilə bağlı məsələ idi. Ərazimizin bir hissəsində suverenin bərpa olunmaması ilə bağlı məsələ idi. Və eyni zamanda digər başqa təhdidlər, terror təhdidləri hər zaman belə deyək ki, gündəmdə olan və hazırki çağırışlardan biridir. Böyük vətən müharibəsində, 44 günlük müharibədə Ali Başkomandanın rəhbərliyi altında ordumuz, müzəffər ordumuz qalibiyyətlə çıxdı. Burada da bizim Dövlət Təhlükəsizlik Xidməti, onun əməkdaşları yüksək peşəkarlığını, professionallığını nümayiş etdirdilər. Həm müharibənin özündə, ölkə daxilində bütün mümkün olan, ehtimal olunan təhdidlərin qarşısını yüksək peşəkarlığından aldılar. Və təsadüfi deyil ki, Azərbaycan Respublikası Prezidenti tərəfindən Dövlət Təhlükəsizlik Xidmətinin bir qrup əməkdaşı yüksək dövlət mükafatlarına layiq görüldü. Bu, onların peşəkarlığına, onlar qarşısında qoyulmuş vəzifələrin uğurla həyata keçirilməsinə verilən dövlət başçısı tərəfindən böyük bir qiymət idi. Eyni zamanda Dövlət Təhlükəsizlik Xidməti təkcə ölkəni xarici təhdidlərdən qorunmasında yox, eyni zamanda daxildə də bir sıra təhdidlər var ki, bu bütövlükdə həm də dövlətin həyatına təhdidlər yarada bilər. Bunlardan biri də korrupsiya qarşı mübarizədə Dövlət Təhlükəsizlik Xidmətinin göstərdiyi böyük xidmətlərdir. Və bilirsiniz ki, son illərdə Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən yüksək peşəkarlıqla ayrı-ayrı korrupsiyonerlərin ifşa edilməsi, cinayət başında yaxalanması baş verdi. Korrupsiyaya qarşı mübarizənin simvollarına birinə çevrildi Dövlət Təhlükəsizlik Xidməti. Bu da hər şeydən əvvəl yüksək peşəkarlıq, təmizlik və dürüstlüklə bağlı olan məsələdir. Bu günləri Azərbaycan cəmiyyətində Dövlət Təhlükəsizlik Xidmətinə böyük inam və ehtimad vardır. Bu inam və ehtimad ona görə yaranıb ki, və daimi olaraq həm də insanlarda bir arxayınlıq da yaranıb ki, onların hər hansı bir problemi olarsa, hətta o problemlər Dövlət Təhlükəsizlik Xidmətinin bilavasitə funksional vəzifələrinə aid olmasa da onlara müraciətlər olunur. Bu da inam və etimadla bağlı məsələ. Dövlət orqanlarının fəaliyyətində vətəndaşların inam və etimadı çox mühüm məsələdir. Bu dövlətə olan bir etimaddır həm də. Həm də eyni zamanda prezidentimizin həyata keçirdiyi islahatların daha uğurla həyata keçirilməsində olan inam və etimadın daha da miqyasını genişləndirir. O baxımdan da hesab edirəm ki, Dövlət Təhlükəsizlik Xidməti, onun əməkdaşları, bütövlükdə həm bir təsisat olaraq, həm də orada çalışan insanlar yüksək peşəkarlığını hər zaman nümayiş etdirməklə ölkəmizə qarşı olan təhdidləri və ehtimal olunan hücumları
uğurla ötəsindən gəlmişdir və ötəsindən gəlməkdə davam edəcəkdir. Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları olaraq görünməz cəhbədə mübarizə aparırlar. Bunu xüsusi olaraq qeyd etmək lazımdır. Biz bir çox hallarda onların fədakarlığını görmürük. Çünki arxa planda bunlar hamısı görünməz başqa bir cəhbədə vuruşurlar. Biz onu və bir çox hallarda da bununla bağlı heç məlumatları hər zaman vermirlər. O görünməz qəhrəmanlara biz hər zaman arxayın ola bilərik. Ona görə arxayın ola bilərik ki, onlar bu vətənə öz sədaqətliyini sübut ediblər, göstəriblər. Onlar öz əl alınmazlığı ilə, rəşadəti ilə bunu göstərirlər. Eyni zamanda yüksək peşəkarlıq və professionallığı ilə nümayiş etdirirlər. Bir mühüm vəzifə də daxili siyasi təhlükəsizliyin təmin olunmasıdır. Başqa sözlə desək, konstitusion quruluşun və dövlət hakimiyyəti institutlarının fəaliyyətinin sabitliyinin, vətəndaş sülhünün və milli barışığın, ərazi bütövlüyünün, hüquqi məkanda birliyin, asayişin qorunması, habelə dini və siyasi ekstremizm, etno-separatizmin, sosial-etnik və dini münaqişələrin, terrorizm hallarının baş qaldırma səbəbləri, şərtləri və fəsadlarının neytrallaşdırılması, Azərbaycan xüsusi xidmətlərinin fəaliyyəti üçün başlıca qayə budur. Bizim böyük məsuliyyətimiz var. Biz müstəqil Azərbaycan dövləti yaradırıq. Və bunu belə yaratmalıyıq ki, bu daimi yaşasın. Bunu heç bir qüvvə, heç vaxt, heç bir yana əyə bilməsin. Heç bir böyük dövlət gəlib bizim Azərbaycan xalqının bu milli azadlığını, bu müstəqilliyini əlindən ala bilməsin. Cəmiyyətin dövlət təhlükəsizliyi xidmətində yanaşma tərzi dəyişib. Xüsusilə, vətən müharibəsi ərəfəsində əhalinin ayıq-sayıq olmasına hesablanan tədbirlər, yayılan şayələrin dərhal sərərsizləşdirilməsi məqsədi ilə görülən işlər, buna qədər isə pandemiya fonunda şəxsi təhlükəsizliyin ümumilli tapşırıq səviyyəsində qəbul edilməsi cəmiyyətin bu quruma etibarını artırdı. İnsanların emosional vəziyyətindən istifadə edən ayrı-ayrı şəxslərin cəmiyyətdə çaşqınlıq yaratmaq niyyəti ilə paylaşdığı şayələr, səs yazıları, ünvan və təşkilatçıları ilə birlikdə anında müəyyən edildi, məsuliyyət alındı. Dövlət Təhlükəsizliyi Xidmətinin müvafiq qurumları həm fəal döyüş hərəkətlərinin baş verdiyi ərazilərdən çəkilmiş, yazılmış, düşmən tərəfin istifadəsi üçün yararlı ola biləcək video və print məlumatların yayılması halları ilə, həm də koronavirus ətrafında yaradılan təhlükəli ajiyataj meyilləri ilə ciddi mübarizə aparırdı. Biz burada artıq informasiya təhlükəsizliyindən danışmalıyıq. Ənənəvi medianın, klasik informasiya vasitələrinin ciddi rəqibinə çevrilməkdə olan sosial şəbəkələrin yarada biləcəyi təhdid və şayiə fonu həm də xüsusi xidmətlərin öyrənməli olduğu yeni predmetdir. Müasir idarə etmə, yeniləşən standartlar, ən son çağırışlar, araşdırmaların, məlumat emalının ən peşəkar mexanizmlər platformasına köçürülməsi zərurətini doğurdu. Dövlət təhlükəsizlik orqanları haqqında danışarkən hər kəs özündə böyük bir məsuliyyət hiss eləyir. Çünki bir qədər Sovet dönəmini keçən insanlar üçün dünyada böyük bir imperiyanın həm də gücünün məhz təhlükəsizlik sisteminə bağlı olduğu və onun məşhur KQB idarəsinin dünya çapında necə özünə məxsus bir əzəmət və güc əldə elədiyi bəllidir. Lakin totalitar quruluşun, imperiyanın dağılmasından sonrakı dövrdə müstəqillik qazanan əksər ölkələr, xüsusilə də dövlətlərarası konfliktlərə çəkilən dövlətlər bu şəraitdə özünün təhlükəsizlik sisteminin quruculuğunu bütün digər planlardan ön yerə çıxarmalı oldular. Bunun da özünə məxsus səbəbləri var. Azərbaycan kimi ölkələr, Cənubi Qafqaz, bu region müxtəlif imperiyaların belə deyək, qovuşuğunda bu regionun təhlükələri zaman-zaman kəsirlər boyu olubdur. Bu şəraitdə qeyd etdiyimiz sistemi peşəkarlıqla qurmaq üçün mühüm fundamentlər tələb olunur. Biz tam inamla, qətiyyətlə deyə bilərik ki, Ulu Öndər Heydər Əliyevin 70-ci illərdən təhlükəsizlik sisteminə, yəni ondan bir qədər öncə həmin quruma rəhbərlik etməsi, eləcə də idarəçiliyi dövründə hər zaman o yüksək mundirə ehtiram və inam qazandırması bizim üçün müstəqil ölkədə təhlükəsizlik məkanının formalaşmasında və bu sistemin quruculuğunda böyük rol oynadı. Heydər Əliyevin
həmin sferadakı fəaliyyəti, baxışları, təcrübəsi, qoyduğu irs çox güclü bir miras idi və hesab edirik ki, biz müstəqilliyimizin qorunub saxlanmasında Heydər Əliyevin özünün Azərbaycana ikinci dəfə hakimiyyətə qayıdışı və ondan sonra möhtərəm cənab prezidentin liderliyi altındakı fəaliyyəti yenə də qeyd etdiyimiz istiqamətlərdə təhlükəsizlik yəni sisteminin peşəkar aktiv fəaliyyəti ilə sinxron bağlı idi. Mən hesab edirəm ki, biz deyə bilərik ki, ideoloji planda, siyasi planda, iqtisadi həyatda, millətin ümumi təhlükəsizliyində biz nələrdən danışsaq da 44 günlük zəfər səlnaməmiz, o dəmir əl, dəmir yumruq hesabına qazanılmış parlaq qələbə və onun içərisində təhlükəsizlik qüvvələrimizin iştirakını ayrıca qeyd etməliyik. Möhtərəm cənab prezident Ali Başkomandan qeyd etdi ki, biz düşmən tərəfinin masası üzərində olan sirləri bilirik. Bu çox vacib bir məqamıdır. Ölkəmizin həyatında biz bunu yəni bəlkə də keçmişdə bu və ya digər formada məxfi qrif altında olan sənədlərdə kimsə bunu bilə bilərdi. Lakin açıq mətnlə bunun söylənməsi onu sübut edir ki, İrəvanda mərkəzi yerlərdə cərəyən eləyən, onların hərbi resursları, hərbi taktikaları, addımları, bu döyüş gedən günlərində də Azərbaycanın xeyrinə dəyişməsində təhlükəsizlik qüvvələrimiz önəmli rol oynadı. Onlar indi sərhəddə delimitasiya, demarkasiya proseslərində də aktiv iştirak edirdilər. Deməli ki, səngərin ön cinahındadırlar. Azərbaycan regional və beynəlxalq təhlükəsizlik sisteminin ayrılmaz hissəsidir. Bizim qardaş ölkə Türkiyə ilə, yəni nə qədər ki mənəvi, siyasi, iqtisadi, xəlqi bağlar var, eləcə də təhlükəsizlik sistemləri arasında çox yaxşı əlaqələr formalaşıb. O cümlədən bölgə dövlətləri, İran, Rusiya ilə, Gürcüstanla. Bir sözlə, biz deyə bilərik ki, region Avropa Birliyinə daxil olan o dövlətlərin vəziyyətindən çox köklü şəkildə fərqlidir. Bu bölgə, Cənubi Qafqaz məkanı həmişə onu tələb eləyəcək ki, Azərbaycanın say seçmə oğulları qeyd etdiyimiz o görünməyən cəbhədə ölkəmizin mənafeyini qorusunlar, hifz eləsinlər, bundan sonra da dövlət rəhbəri tərəfindən onların üzərinə qoyan vəzifələri yerinə yetirsinlər. Qələbə təkcə emosiyaların, xoş əhval ruhiyyələrin, şad ovqatların, küçələrdə, meydanlarda kütləvi bayram badlığın toplusu deyil, həm də böyük əziyyət, güc, fədakarlıq tələb edən ağır işdir. Dövlət təhlükəsizliyi xidmətinin Prezident İlham Əliyev tərəfindən Azərbaycanın mədəniyyət paytaxtı elan edilmiş Şuşa şəhərində öz idarəsini açması həmin dəmir məntiqin göstəricisidir. Mədəniyyət həm də təhlükəsizlikdir. Yeni koddur. Azərbaycanın mədəniyyət inciləri öz yaddaşında tarixi məxfi informasiyalar daşıyır. Təsadüfi deyil ki, düşmən hər şeyi qoyub qaçanda Azərbaycan tarixinin daşıyıcılarını, xalçaları, qədim məxəz və eksponatları özləri ilə aparıb. Elə Şuşaya hücum edəndə də tarixi abidələri sıradan çıxarmağa çalışmışdılar. Mədəniyyəti məhv etməkdə hədəf, gələcəyin mənəvi motivasiya istinadlarını da ləğv etməkdir. Bugün dünya sivilizasiyaları qarşı durmadadır. Azərbaycan məhz sivilizasiyalar arası dialog təklif edən platformadır. Burada yalnız güclü və qüdrətliliyi ilə müxtəlif səviyyələri deyil, həm də mənəviyyatların, dünya görüşlərinin ən müxtəlif səviyyələri üzə gəlməkdədir. Dünyanın müxtəlif gücləri, əllərində olan imkanlardan, xüsusilə şəriksiz lider olduqları informasiya və təbliğat tribunalarından istifadə edərək, İslamı bir din olaraq hədəf seçir, habelə bu dinin daşıyıcısı olan Azərbaycan kimi dövlətləri təhdid edirlər. Bax, belə bir zamanda dövlətimizin təhlükəsizliyi xidmətindən peşəkar yanaşma və effektli əks təsir addımlar atmaq tələb olunur. Müharibə rəfəsində düşmənin xüsusi xidmət orqanları və onların havadarları çox çalışdılar ki, bu münaqişəyə dini, etnik, güya müxtəlif terror qruplarının iştirakı ilə aparılan bir status versinlər və ya don geyindirsinlər. Lakin bu da alınmadı. Çünki Azərbaycan xüsusi xidmət orqanlarının səyi və şəhadəti şərəf hesab edən xalqımız konkret arqumentlərlə, tolerantlıq və multikultural dəyərləri üstün tutaraq bu fikirləri də alt üst etdilər. Ölkə gənclərinin böyük əksəriyyəti dövlətçi təfəkkürə malik olmaqla Azərbaycan uğrunda səfərbərdir, mübarizdir. Amma elə gənclər də var ki, müxtəlif cərəyanların təsiri altına düşərək Azərbaycanın mənsub olduğu milli dövlətçi,
bəşəri, ali dəyərlər üçün təhlükə mənbəyinə çevrilirlər. Azərbaycan təhlükəsizlik düsturu ən mühüm olanı, informasiyanı dəqiq sərf nəzər edir. O, ölkənin məlumat emalçıları ilə peşəkarcasını işləyir. Beynəlxalq Münasibətlər Təhlil Mərkəzi daim olaraq Dövlət Təhlükəsizlik Xidməti ilə əməkdaşlıq aparır. Buna nümunə olaraq mən istəyərdim deməli, bizim bu broşuranı təqdim etmək. İkinci Qarabağ müharibəsi zamanı biz bilirik ki, Ermənistanın silahlı qüvvələri tərkibində muzlular deməli, xarici üçüncü ölkələrin vətəndaşları deməli, iştirak edirdilər və bununla bağlı biz beynəlxalq media üçün, beynəlxalq qurumlar üçün bu nəşri hazırlamışıq. Deməli, bu nəşrin hazırlanmasında Dövlət Təhlükəsizlik Xidmətinin köməyi olub. Deməli, burada hansı ölkələrdən şəkillərlə biz burada təqdim edirik, hansı ölkələrin vətəndaşları hardan və necə xidmət eləyiblər, yəni ki, döyüşlərdə iştirak eləyiblər. Biz bu məlumatı broşur şəklində ingilis və rus dillərində hazırlamışıq. Belə məlumatlar ümumən çox vacibdir və buna görə ki, biz belə deyək, düşmanla tək döyüş meydanında yox, informasiya məkanında da mübarizə aparırıq və təbii ki, bizim xüsusi orqanlarda olan məlumat bizə kömək eləyir, sübutlarla, faktlarla biz yəni ki, müəyyən məlumatı beynəlxalq mediaya, beynəlxalq akademik qurumlara təqdim edək. Dünya bugün heç şübhəsiz ki, enerji ehtiyatlarının yenidən bölüşdürülməsi ilə bağlı olaraq nəhəng dövlətlərin qarşı durmaları meydanıdır. Bütün öncə görmələrə, ənənəvi enerji daşıyıcılarının getdikcə əhəmiyyətini itirəcəyi barədə verilən proqnozlara baxmayaraq, hələ ki, qara qızıl da, mavi yanacaq da öz möhtəşəm yerində yuxarı başladı və hələ ki, müsəlman aləminin əlində təsirli silah kimi qəbul edilir. İlham Əliyev, əksər müsəlman dövlətlərinin başının bəlasına çevrilən neft və qaz amilini Azərbaycanın dövlət təhlükəsizliyinin etibarlı divarına çevirməyi bacardı. Heydər Əliyevin birbaşa rəhbərliyi nəticəsində imzalanan əsri müqaviləsi Azərbaycanı bu kontrakta imza atan şirkətlərin təmsil etdiyi dövlətlərin də maraq dairəsi tək qorumağa borclu etmişdirsə, İlham Əliyevin müəllifi olduğu nəhəng regional layihələr Respublikanın beynəlxalq təhlükəsizlik sistemində xüsusi çəkisini ağırlığa doğru dəyişdi. Azərbaycanın üzv olduğu beynəlxalq təşkilatlar, Birləşmiş Millətlər Təşkilatı xüsusilə qoşulmama hərəkatının sədri kimi daşıdığı məsuliyyət və səlahiyyət Azərbaycanın adını xüsusiləşdirib. Respublika həm də beynəlxalq təhlükəsizlik sisteminin əhəmiyyətli üzvünə çevrilməklə dünyanın taleyinə təsir etmək iqtidarındadır. Yeri gəlmişkən, Vətən müharibəsində qazanılan qələbənin diplomatik əsaslarında BMT Təhlükəsizlik Şurasının qətnamələri bu sənədlərin icrasına qoşulmama hərəkatını üzv olan dövlətlərin xüsusi iradəsi də var. Azərbaycan Respublikası təhlükəsi sistemində özünə məxsus bir yerə malikdir. Bu özünə məxsusluq zamanında hələ Ulu Öndər Heydər Əliyev Sovetlər dövründə təhlükəsizlik orqanlarına rəhbərlik edərkən yaradılmışdı. Əlbəttə ki, Sovetlər dövründə milli təhlükəsizlik orqanlarının fəaliyyəti spesifik idi. Amma o dövrdə də belə Heydər Əliyev Azərbaycan xalqının maraqlarına xidmət edən bir təhlükəsizlik sistemi yaratmışdı. O dövr onunla səciyyələnirdi ki, Heydər Əliyev 60-cı illərdə ilk milli kadr kimi meydana çıxdı. O təhlükəsizlik orqanlarında 64-cü ildən, 1964-cü ildən əvvəl müavin, sonra isə Azərbaycan təhlükəsizlik orqanlarının rəhbəri seçilmiş oldu. Heç də təsadüfi deyil ki, Heydər Əliyev Azərbaycan Mərkəzi Komitəsinə də rəhbərliyə məhz təhlükəsizlik orqanlarına gəlmiş oldu. Çünki o zaman bütövlükdə ölkədə korrupsiyaya qarşı mübarizə elan olunmuşdu. Əslində isə Heydər Əliyev bu prosesi
60-cı illərin ortalarından başlamışdı. Yəni təhlükəsiz orqanlarına rəhbərlik etdiyi bir dövrdə. Və o dövr üçün bu heç də səciyyəvi bir hal deyil idi ki, təhlükəsiz orqanlarından partiya orqanlarına rəhbər vəzifəyə gəlinsin. Bu baxımdan Heydər Əliyev müstəsna bir şəxs idi. Sovetlər Birliyində müstəsna bir şəxs idi ki, o dövr üçün təhlükəsiz orqanlarından partiya rəhbərinə gəlmiş oldu. Həm təhlükəsizlik orqanları rəhbər etdiyi dövrdə, həm də Azərbaycan Mərkəzi Komitəsinə rəhbər etdiyi dövrdə, Sovet Azərbaycan rəhbəri dövrdə Heydər Əliyev təhlükəsiz orqanlarına mümkün olan qədər milli kadrların, azərbaycanlıların çalışması üçün şərait yaratdı. Və bugün belə demək mümkünsə, Azərbaycan təhlükəsiz orqanlarında milli kadrların formalaşdırılması məhz həmin dövrdə baş vermiş oldu. Heydər Əliyev Azərbaycanda ikinci dəfə hakimiyyətə gəldikdən sonra yenə də diqqət Azərbaycan təhlükəsiz orqanlarına yönəldi. Bu da təsadüfi deyildi. Hamımız xatırlayırıq ki, o zaman 1994-cü ildə, 95-ci ildə dövlət çevrilərin qarşısı alındı. Azərbaycanda ictimai siyasi sabitlik bərpa olundu və bu məsələdə əlbəttə ki, təhlükəsiz orqanlarının rolu və yeri xüsusidir. Bugün isə tamamilə yeni bir mərhələdir. Azərbaycan xalqı, geniş ictimaiyyətimiz, soydaşlarımız İkinci Qarabağ müharibəsi zamanı, torpaqlarımızın işğaldan azad olunması dövründə bir daha təhlükəsizlik orqanlarının nə dərəcədə əhəmiyyətli olduğunu şahid oldular. Azərbaycan təhlükəsizlik orqanları təkcə Azərbaycan ərazisində deyil, həm də xaricdə göstərdikləri peşəkar fəaliyyət nəticəsində bir çox provokasiyaların, bir sıra terror aktlarının qarşısını almış oldular. Faktiki olaraq təhlükəsizlik orqanları Azərbaycan ordusunun uğurlu hərbi əməliyyatlarının təmin olunmasında müstəsna rol oynamış oldular. Bununla yanaşı onu da qeyd etmək istəyirəm ki, hazırki dövrdə Azərbaycanın bir dövlət kimi dünya təhlükəsizlik sistemində yer tutmasında da milli təhlükəsizlik orqanlarının xüsusi yeri vardır. Azərbaycanın xüsusi xidmət orqanları nəinki Azərbaycanda, bütün Qafqazda, hətta dünyada təsir gücünə malikdir. İlham Əliyevin təbiri gedirsək, sözümüz imzamızdır. Bugün beynəlxalq terrorizmlə aparılan mübarizədə Azərbaycanın xüsusi xidmətçilərinin xüsusi rolu var. Təhlükəsizlik sistemi Azərbaycanın müttəfiqləri ilə sıx əməkdaşlıqda inkişaf edir. Azərbaycan xüsusi xidmət orqanları dünyanın aparıcı dövlətlərinin xüsusi xidmətləri ilə birlikdə məlumat mübadiləsi aparmaqla koordinasiyalı şəkildə öz işini ən yüksək səviyyədə qurur. Azərbaycan öz milli maraqlarını əsas tutmaqla başqa dövlətlərin təhlükəsizlik maraqlarına da ehtiramla yanaşır. Regionun tərəfdaş dövlətlərinin xüsusi xidmətləri ilə qarşılıqlı faydalılıq şəraitində əməkdaşlıq edir. 102 yaşını qeyd edən xüsusi xidmətçilər peşə bayramı yox, peşəkar iş gününün, xidmət vaxtının içindədir. Onların saatı dövlət vaxtı ilə elə işləyir ki, əqrəblərinin hərəkəti hiss olunmasın. Çünki o hərəkət xüsusidir, məxfidir. Bugün Azərbaycan xüsusi xidmət orqanları dövlətin təhlükəsizliyinin etibarlı sipəridir. Bu sipərin bir üzü Ulu Öndər Heydər Əliyevə şərəfli keçmiş arxalanırsa, ön tərəfi İlham Əliyevə baxır, şərəfli gələcəyin rəmzi kimi. Biz bilirik, bizim ətrafımızda nələr baş verir, bilirik və bilməliyik. Bizim xüsusi xidmət orqanları çox səmərəli işləyirlər, həddindən artıq səmərəli işləyirlər. Bu qədər deyə bilərəm, bundan artıq deyə bilmərəm.